Qarı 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 qarışmaz yenə setdədir Vüsal Fəxri olmalı na klasikdə Tez-tez sən ol, bax, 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 olmalı Mən gecədən sübhə qədər adına klasikdəyəm Mən gecədən sübhə qədər adına klasikdəyəm Düşür axşam olur səhər adına klasikdəyəm Düşür axşam olur səhər adına Tutmuşam yazışıram niyə sizdən danım O da maraqlanır soruşur nə iş görürsən canım Yazıram avarə insanam nə iş görəsəm xanım Adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Düşür axşam olur səhər adına klasnikdəyəm Düşür axşam Gecə mənə dostluq attı 80 yaşında bir nənə Mini yubqada paylaşdı şəklini 3-4 dənə Sonra SMS yazdı statusuma klas ver mənə Adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Düşür axşam olur səhər adına klasnikdəyəm Düşür... Həkimə dedim adına klasnikdəyəm axşam səhər Sən elə dərman mənə yaz uzaqlaşım bir təhər Dedi rəhmətliyin oğlu özüm də səndən betər Adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Düşür axşam olur səhər adına klasnikdəyəm Düşür axşam olur yanaşan çorna sipi soxtadı Bir iki nəfər var az qalıb onlardan am yoxdadı Kim ki məni quruqlu sud kasetdə görür şoxdadı Adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Mən gecədən sübhə qədər adına klasnikdəyəm Düşür axşam olur səhər adına klasnikdəyəm Düşür axşam olur